Bugün Bakı Apellyasiya Məhkəməsində videobloger Ata Abdullayevin növbəti məhkəmə prosesi keçirilib. İclasda Ata Abdullayev ölkə başçısı İlham Əliyevə müraciət edərək məhkəməsinin nəzarətə götürülməyini xahiş edib. Daha sonra şahid və şikayətçiləri məhkəməyə gətirilməsini istəsə də hakim təmin etməyib. Kanal 13-ə danışan Abdullayevin vəkili məhkəmənin gedişatı haqqında bunları deyib. Bugün Ata Abdullayevin növbəti apellyasiya məhkəməsi keçirildi. Sizə bu arada məlumat verəsiniz, nə baş verdi? Valla, bir məhkəmə prosesi keçirilirdi. Çıxışlar mərhələsində idik. Sadəcə olaraq Ata Abdullayevin verdiyi vəsatətlər təmin olunmadığından Ata Abdullayev məhkəmə tərkibinə etiraz verdi. Ona baxmaraq, həmin etiraz məhkəmə kollegiyası tərəfindən təmin olunmadı. Və eyni zamanda Ata Abdullayev bildirir ki, çıxışa hazır deyil. Nəyə etiraz etdi Ata Abdullayev? Ata Abdullayev ilkindən eyni zamanda biz və Ata Abdullayev özü çox sualı vəsadətlər verdik ki, əgər apellyasiya məhkəməsində ədalətli araşdırılma üçün zərər çəkmişlərin dəvəti lazımdır məhkəməyə. Orada çox sualı suallar var, hansı ki, bundan əvvəlki məhkəmə prosesində o suallar açıq qalmışdı, suallara cavablandırmamışdılar. Ona görə də eyni zamanda biz vəkillərin və Ata Abdullayevin özünün zərər çəkmişlərin və eyni zamanda şahidin dəvət olunmasından bağlı məhkəmə prosesinə vəsadət təmin olunmadı. Ona görə də Ata Abdullayev bütün məhkəmə tərkibinə etiraz elədi və bayaq təkrarı kimi olmasın, bildirdim ki, etiraz təmin olunmadı. Başçısına müraciət, məhkəmədə sanki müraciət nəsə demək istəyirdi. Orada nə idi onun çətinliyi ki, o kömək ancaq ondan istəyirdi? Kömək edirdi də, yəni müraciəti ondan ibarət idi ki, cənab prezidentdən kömək istəyirdi ki, həmin iş nəzarətə götürülsün və eyni zamanda ədalət bərqərar olsun. Teşekkür ederim.